إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. بسم الله والصلاة والسلام على رسول الله. أما بعد، أعزائي değerli Müslümanlar, gece namazının savabını kazandıran, əvəz edən salih əməllər dərslərimizdən sonuncu dərsimizi götürürük və 9-cu əməl ribatı yavmin və leylətin fi səbilillahi əzzə və cəl. Allah yolunda bir gecə, bir gün, bir gecə keşik çəkmək. Sərhəddə keşik çəkmək. Səlmən il-Farisi radiyallahu anhu deyir ki, Allah elçisinin sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. Ribatu yawmin və leylətin xayrun min siyami şəhrin və qiyamihi. Allah yolunda bir gün, bir gecə keşik çəkmək bir ayın orucundan və bir ayın gecə namazından daha xeyirlidir. Və in mətə cərə aleyhi əməluhu ləzi kənə yəməluhu. Əgər ölərsə, yəni bu məqamda keşik əsnasında ölərsə, keşik çəkdiyi zaman ölərsə Allah yolunda, ona əvvəldə etdiyi əməllərin savabı yazılar. Və ucriyə aleyhi rızqı. Və həmçinin ona yazılan ruzi ona çatar. Və əminəl fəttən. Və fitnədən əmin olar. Fitnədən, yəni qəbir azabından əmin olar. Və hədisi İmam Əl-Buxari və Müslim rahiməhumullah rəvat eləyib və həmçinin İmam Nəsai rahiməhumullah rəvat eləyib və İbn-i Məcə hədisi rəvat eləyiblər və hədis səhihdir. Və əlbəttə bu da yenə fəzilətli əməllərdəndir ki, yəni insanın Allah yolunda bir gün və bir gecə keşik çəkməsi ona bir ayın gecə namazından daha xeyirlidir, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. Əlbəttə burada, yəni, yenə gecə namazının savabını əvəz edən salih əməllərdəndir. Və növbəti salih əməllərdən, Ən tənvi qiyamə leyli qablən nəvm. Yatmazdan öncə gecə namazına duracağını niyyət etməyin. Əbu Dərda radiyallahu anhudan gələn hədistə, Allahın elçisi sallallahu aleyhi ve sellem belə buyurur. Mən ətə firaşəhu və huvə yənvi ən yəqumə yusalli minəl-leyl. Fəqaləbəthu aynəhu həttə əsbəh. Kutibə ləhu mə nəvə və kənə nəvmuhu sadəqətən aleyhi min Rabbihi əzzə və cəl. Və Allah elçisi sallallahu aleyhi ve sellem buyurur ki, kim yatağına gələr və o, gecə namazına qalxmaq niyyəti ilə yatarsa, gecəyə namazına qalxmaq, gecə namazını qılmaq niyyəti ilə yatarsa və o, yuxu onu üstələyər, gecə namazına dura bilməz, sabahlayarsa, ona onun niyyətinə görə savab yazırlar. Yəni, niyyəti nə idi? Gecə namazına durmaq. Və ona o, savabı ona verirlər. Və onun yuxusu da bundan sonra, hələ üstəlik onun yuxusu da ona, o hansı ki yatdı, dura bilmədi, həmin yuxusu da ona Allah tərəfindən bir sədəqə olar. Hədisi İmam Nəsai və İbn-i Məcə rahiməhumullah rəvat eləyib və İmam Əl-Əlbəni rahiməhullah Sahihil Cəmi kitabında 5941-ci hədistə hədisin həsən olduğunu bildirib. لذلك ندرك خطورة من ينام وهو لا ينوي أداء صلاة الفجر في وقتها. Yəni bu hədisdən biz nə başa düşürük? Yəni insan yatır, sübh namazına qalxmağına niyyət etmir. Yəni bu necə təhlükəlidir? وإنما تراه يضبط المنبه Ələ vaxtil əməli əvül mədrəsə. Yəni, görərsən ki, insan budilniki nə vaxta qurur? Budilniki qurur ki, dərsə nə vaxt gedəcək ona
Veyahut da ki işe ne vakit edeceği hemen vakte kurur. فَهَذَا اِنْسَانٌ مُصِرٌ عَلَى اِرْتِكَابِ كَب۪يرَةٍ مِنَ الْكَبَائِرِ Bu kimse, yani bu cür eden kimse, büyük günah üzerinde ısrar eden kimsedir. فَلَوْ مَاتَ عَلَيْهَا سَاءَتْ خَاتِمَتُهُ عِيَدًا بِاللّٰهِ Allah'a sığınırım. Eğer insan bunun üzerinde ölerse, onun sonluğu pis olar. Yani pis sonluk üzerinde ölmüş sayılır. Yani insan sübh namazına kalkacağına niyet etmir. Ve bu dilin ikide ne vaxt qurur? İş vaxtına veyahut da ki ders vaxtına, namaz vaxtına qurmur. Amma men neva qiyamel fecri ve bedele esbabe zalike thumme lem yakum fela levme aleyhi. Amma kim sübh namazına kalkacağına niyet eder ve sebeplerden yapışarsa, sebeplere emel ederse ve kalkabilmezse, yatıp kalarsa ona hiçbir günah yoktur. لِأَنَّهُ لَيْسَ فِي النَّوْمِ تَفْرِيضُ وَاِنَّمَا تَفْرِيضُ فِي الْيَقَضَ Çünkü yuxuda sehlenkarlık yoktur. Sehlenkarlık oyağlıqdadır. Yani oyaq kalmaqdadır. Yani insan sebeplerden tutup yatıp kalarsa bunda insana bir günah olmaz. Ve yine bu əməl de gördüğünüz kimi Peygamber sallallahu aleyhi ve sellem hadiste ne deyir? Kim yatağına gələr və gecə namazına qalxmasına niyyət edərsə, yatıb qalarsa, dura bilməzsə, Allah Taala ona niyyət etdiyini ona verər. Yəni, niyyət etdiyinin savabını, niyyətinə görə həmin savabı, gecə namazının savabını qazanır. Və onun o yatdığı yuxu da Allah tərəfindən ona bir sədəqə olar. Və 11-ci, sonuncu gecə namazının savabını əvəz edən salih əməllərdən bu keçdiyimiz, əvvəldə keçdiyimiz 10 dənə salih əməlləri başqalarına öyrətmək. فَإِنَّ تَعْلِيمَكَ النَّاسِ لِلْاَعْمَالِ الَّتِي ثَوَابُهَا كَقِيَامِ اللَّيْلِ وَسِيلَةٌ اُخْرَى تَنَالُ بِهَا ثَوَابَ قِيَامِ اللَّيْلِ Yani gecə namazının savabını əvəz edən bu salih əməlləri başqa kimsələrə sənin öyrətməyin sənin gecə namazının savabına nail olmaq üçün səbəbdir. Fəddəlu aləl xeyri kəfəilihi Xeyrə çağıran kimsə onu edən kimsə kimidir. Fəkun dəiyyətə xeyrin və unşur hədihil məlumət tüksəb səvabən بِعَدَدٍ مَنْ تَعَلَّمَ مِنْكَ وَعَمِلَ بِهَا Sən bu xeyri yayanlardan ol. İnsanlara bu məlumatı çatdırır. Və hər bir öyrətdiyin kimsəyə və buna əməl edən kimsəyə görə sənə savab var. Yəni bu da ki, həmçinin yenə sonuncu, belə deyək ki, gecə namazının savabını qazandıran salih əməllərdən sonuncusudur ki, Yəni, özün başqasına bunu öyrətmək. Evində, uşaqlarına, həyat yoldaşına, valideynlərinə, dostlarına, qardaşlarına bunları öyrətmək. Ki, bu əməllər gecə namazının savabını qazandıran salih əməllərdir. Və bu götürdüyümüz 11 dənə gecə namazının savabını qazandıran salih əməlləri yenə bir Təkrar edək ki, hətta yaddaşımızda yaxşı qalsın. Bunlardan birincisi, işa və sübh namazlarını cəmaatlıqla məsciddə qılmaq. İşa və sübh namazlarını cəmaatlıqla məsciddə qılmaq. İkincisi, zöhürdən əvvəl qılınan 4 rükət. Üçüncüsü, taravih namazlarını sona qədər imamla qılmaq. Dördüncüsü, gecə Qurandan 100 ayə oxumaq. Beşincisi, Bəqərə surəsinin son 2 ayəsini oxumaq. Yəni, yatmazdan öncə, Əmənər Rasul. Bu ayələri oxumaq. Altıncisi, gözəl əxlaq üzərində olmaq. Yedincisi, əri ölmüş,
qadınlara və miskinlərin xidmətində durmaq, onların ehtiyaclarını ödəmək. 8-ci cümənin bəzi ədəblərinə riayət etmək. Yəni onlardan nə dedik? Yəni cümə namazına qüsl almaq və tez getmək və piyada getmək. Və Peyğəmbər sallallahu əleyhi və səlləm həmin hədisdə buyurdu ki, bunların hamısının dəlilləri zikr olundu. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, atdığı hər addıma görə bir il oruc tutmuş və bir il gecə namazı qılmış kimi savab yazdılar. 9-cusu Allah yolunda keşik çəkmək, Allah yolunda sərhədləri qorumaq. 10-cusu yatmazdan öncə gecə namazına qalxmağı, gecə namazının durmağı niyyət etmək. Və 11-ci sonuncusu isə bu əvvəldə keçən salih əməlləri başqalarına öyrətmək. Və əlbəttə ki, insanlar ona əməl etdikcə sənə də savab yazılır və həqiqətən, yəni bunlar əzəmətli savablardır, əzəmətli əməllərdir ki, Allah Subhanahu taala bunlara bunların üzərində əzəmətli savablar, böyük əcirlər təyin edir. Və buna görə insan belə əməllərdə səhlənkar davranmalı deyil, özü öyrənməli və digərlərinə bunları öyrətməlidir. Allah Subhanahu taaladan istəyirəm ki, bizi bu salih əməllərə əməl etməyə müvəffəq etsin və bizə yardım etsin. Həqiqətən Allah Subhanahu taala hər şeyə qadirdir. Sonda da deyirəm ki, axiru da'vana enilhamdülillah subhanakallahumma bihamdik eşhedü en la ilaha illa ent estagfiruka və etubu ileyk. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم